İstədiyinə çatmayanda hər nə cür olsan qəmlənmə. Nadanların hamısı ya ifratçıdırlar, ya da çox süst və səhlənkar. Ağıl kamilləşən zaman danışıq azalar. Dünya bədənləri köhnəldir, arzuları yeniləşdirir, ölümü yaxınlaşdırır və arzuları uzaqlaşdırır. Dünyaya qalib gələn əziyyətə düşdü, onu tapmayan isə çətinliyə düçar oldu. İnsanın aldığı nəfəs ölümə tərəf atdığı addımdır. Özünü xalqın rəhbəri etmiş şəxs başqasına öyrətməkdən qabaq, öncə öz nəfsinin təliminə başlamalıdır. O başqasını dil ilə ədəbləndirərək, ziynətləndirməmişdən qabaq, gərək onu öz əməli ilə ədəbləndirərək gözəlləşdirsin. Öz nəfsini öyrədən və ədəbləndirən, xalqı öyrədərək ədəbləndirəndən təzim və ehtirama daha layiqdir.